İkinci Qarabağ müharibəsi zamanı şəhid olmuş 20-yə yaxın hərbi qulluqçu Qaradağ rayonunda dəfn edilib. Şəhid ailələri deyir ki, yaxınlarının məzarlarını su basır və bunun üçün də məzarların yerinin dəyişdirilməsini tələb edirlər. Ailələr 3 ay yaxındır ki, aidiyyatı qurumlara, Yasamal rayon icra hakimiyyətinə müraciət ediblər. Yanvar 27-sində isə şəhid ailələri Yasamal rayon icra hakimiyyətinin binası önündəki yolu bağlayıb. Politolog Məhəmməd Əsədullahzadə kanalınca deyib ki, şəhid ailələrinin problemlərinin həll olunmamasında xarici xüsusi xidmət orqanlarının da fəaliyyəti ola bilər. Yəni, Yasamal rayon icra hakimiyyətinin başçısı və digər aidiyyatı şəxslərin agentura şəbəkəsinə xidmət etmələri ehtimalından dolayı problemin həllində maraqlı deyirlər. Bu vətən müharibəsində həqiqətən də Azərbaycan ulusun qalibiyyəti, zəfəri bir çox dövlətləri, xüsusilə Rusiyanı çox ciddi narahat edirdi və onlar çalışırdılar ki, Azərbaycan ulusu gözdən salmaq üçün müəyyən provokasiyaları alatsınlar və əlbəttə ki, Rusiyanda ölkəmizdə agentura şəbəkəsi müxtəlif strukturlarda var. Necə Rusiya gedir Amerikada seçkilərə qarışır, müəyyən dövlətlərə qarışır. Azərbaycan da qonşu ölkədir, kiçik bir ölkədir. Buradan da öz vibrovka etdiyi şəxslər var. Düşünürəm ki, bu şəhid ailələrlə bağlı narazılıq, bu qədər dövlət başçısı İlham Əliyevin şəhid ailələrinə, qazilərinə bu qədər dəyər verməsi, konkret şəkildə onların yanına gitməsi, qəbul edilməsi, şərait yaratması və bunun müqabilində isə Qaradağda şəhidlərin bataqlıqda basdırılması və bununla bağlı bir neçə gündür, hətta 3 ay yaxındır ki, həmin qazi şəhid ailələrinin etirazlarına cavabdeh qurumlar baxmır. Müdafiə Nazirliyi var burada, Yasamal rayon icra hakimiyyəti var, hətta Yasamal rayon icra başçısı şəhid ailələrini şəxsən qəbul edib problemləri dinləmir. Mən düşünürəm ki, bu ümumiyyətlə dövlətçiliyə qarşı ilə prezidentə qarşı bir sabotaj kimi qiymətləndirir və burada qeyd etdiyim kimi müəyyən xarici agentura şəbəkəsinə də bağlı olan şəxslərdir və əgər qanunda hər hansı bir ölkəyə bağlı olmursa, dövlətin apardığı siyasətə uyğun olaraq dövlət başının xəttindən getmirsə, bu kimi provokasiyalara həmin bataqlıqda şəhidlərin basdırılması, ailələrinin incitilməsi, baxılmaması bunu göstərir ki, bu işin arxasında xarici agentura şəbəkəsi var və burada həmin müəyyən qurumlarda olan şəxslər onların əldir və Azərbaycan ordusunu, Azərbaycan xalqını, bu müzəffər ordusunu prezidentin dediyi kimi dəmir yumruq birgəliyinə qarşı bir zərbə vurmaq kimi qiymətləndirir və düşünürəm ki, Azərbaycan təhlükəsizlik orqanları, Azərbaycan mühafizə orqanları bu prosesə ciddi yanaşmalıdırlar və cavabdeh olan qurumlarda araşdırılmalar aparılmalıdır və şəhid ailələri hansı qurumla etiraz edirsə, hansı kimlər onları qəbul etmirsə, onlar haqqında araşdırılmalar aparılmalıdır və cinayət maddəsi açılmalıdır və hesab edirəm ki, əgər buna gedilsə, mütləq şəkildə bir çox məsələlər aydınlığa çıxa bilər və həmin adamlar həbs oluna bilər. Məhz bu Azərbaycan xalqında da Azərbaycan dövlətinə, Azərbaycan hakimiyyətinə qarşı da inamı formalaşdırır və düşünürəm ki, Azərbaycan xalqının milli birliyinə, qələbə əzminə zərbə vuran bu kimi proseslərin qarşısı alınır və düşünürəm ki, əlbəttə ki, burada xarici agentura müəyyən rol oynayır və bunun mütləq qarşısı alınmalıdır. Mən hesab edirəm ki, mütləq şəkildə dövlət başçısı bu məsələləri müdaxilə edib həll edə bilər. Məhəmməd bəy, şəhid ailələri Yasamal rayon icra hakimiyyətinin başçısının verdiyi deməli, sözdən sonra və onlarla görüşdən sonra sakinlər, şəhid ailələri bunlar razılaşmadı və yolu bağladılar. Sakinləri Yasamal rayon icra hakimiyyətinin başçısı narazı salırsa, onda belə başa düşmək olur ki, Yasamal rayon icra hakimiyyətinin başçısı xarici xidmət orqanının agentidirmi? Çox maraqlıdır. Əgər icra başçısı onlara nə deyib ki, burada nə deyib ki, onlar yenə gəlib yolu bağlayıblar. Deməli, onların qəbirlərinin, məzarlarının daşınmasının mümkün olmayacağını qeyd edib və bundan da həmin ailələr etiraz edib və hesab edirəm ki, icra başçısı elə deməməli idi, şəhid ailələrini etirazına səbəb olacaq fikirləri bildirməməli idi. Əlbəttə ki, bu məsələlər ətrafında mən hesab edirəm ki, araşdırmalar aparmalıdır, hüquq mühafizə orqanları təhlükəsizlik sistemi və bu məsələlər aydınlığa çıxmalıdır.